Hop keçdi. Gördünüz. Bunlar məni necə izləyirlər? Bunlar kim çağırır? Tuman gətirdin. Gömrüyün rüsumunu ödə də. Bunda nə var axı? Bu PPK-ları bura kim çağırır qardaş? Getdik. Gəlin sizə başıma gələn bir əhvalatı danışım. Real hadisələr əsasındadır ha. Bir gün bu gömrüyün işçiləri ilə qırğına çıxmışam. Dava dalaş, etiraz edirəm. Gömrüyün işçisi bilirsiniz mənə nə dedi? Dedi ki, ay mehman, nə də tumanıvı başıma çəkmisən. Bax, beləcə dedi, tumanıvı nədir başıma çəkmisən? Nə istəyirsən bizdən? Niyə bizi tənqid eləyirsən? Niyə bizi incidirsən? Mən də kənardan özümə baxdım, dedim o, bu tumanı başa çəkmək belədirsə, qoy mən tumanımı başıma çəkim, amma öz haqqımı tələb eləyim. Sancaq harda varsa, orada haqq, ədalət var, orada sözün düzü var, orada peçat sözlər var. Belə, əsir, bu tumandan da qışda soyuq malı deyə soyuq malı. Oldu şart, gör bizi bu gömrük komitəsi nə günlərə salıb. Yaxın əyləşin. Şükür olsun ki, havalar artıq soyuyub. Gördüyünüz kimi Mehman Hüseynovun üstü qışdı, isti paltar. Altı isə hələ də yayda qalıb. Şortik. Soruşa bilərsiniz ki, Mehman, bəs sənin şalvarın hardadır? Mənim şalvarım bilirsiniz hardadır. Gömrüyün ambarında ilişib qalıb. Bəli, gömrük demişkən. Gömrük komitəsindən narazısınız. Gömrük sizi soyur. Gömrük rüsumları çox yüksəkdir. Xaricdən aldığınız mallar həftələrlə, aylarla gömrüyün ambarında ilişib qalıb. Şimdi narahat olmayın. Zaten sizin pullar hesabına gömrük komitəsi özünə 100 milyonluq yeni ofis tikir. Gömrük komitəsinin digər nazirliklərdən fərqi bilirsiniz nədir? Fərqi odur ki, bax bu gömrüyün binasının içində məmurlar yox, akulalar oturub, akulalar. Onlar insanı qapıyıb yeyir. Hop, yeyir. İndi sizə bir fokus göstərəcəm. Hopa, bu bilirsiniz nədir? Bu tursihdir. Tursih. İndi soruşa bilərsiniz ki, ay mehman, bəs bu tursihlə gömrük komitəsinin əlaqəsi nədir? Əlaqəsi odur ki, bax, mən bir vətəndaş olaraq, əgər Türkiyədən və ya başqa ölkədən bir tursih alsam, mən bunu gömrük komitəsinə bəyan etməliyəm. İndi ən maraqlı məqam. Mən əgər Türkiyədən bir tursih almışamsa özümə, mütləq şəkildə, oba, bir dənə evdə bütün tursihləri yığıb gətirmişəm. Birdən də tursiyi gömrük komitəsində oturan akulaya almalıyam. Başa düşdünüz, bu elə bir onun rüsumudur. Bir tumuşu, bir tursiyi özümə alıram, birini də